Gəncə şəhəri Nizami Gəncəvi prospektində yeni tikilən idman sarayının çardaq hissəsində yanğın qeydə alınıb. Fahenə əməkdaşları əraziyə cəlb olunublar. Alov söndürülüb. Yanğını söndürməyə çalışarkən zəhərlənən 3 usta 30 yaşlı Hüseynov Kamil Xudaverdioğlu, 39 yaşlı Babayev Amil Vahidoğlu, 32 yaşlı Əlibəyli Dünyamin Etibaroğlu Gəncə şəhər Birləşmiş Xəstəxanasının təcili və təxirə salınması tibbi yardım şöbəsinə aparılıblar. Vəziyyətləri orta ağır, qiymətləndirilir, fakt isə araşdırılır. 16 radələrində 3 dəfə xəstədir. Bizə gətiriblər. Xəstədə oyanıqlıq, qıcı olma, tər basma, bir dəfə də ağzına köpük gəlmə və s. əlamətlər müşahidə oldu. Onun vəziyyəti qabaq qəbul olunan xəstənin vəziyyəti nisbətən ağırlıq var idi. O biri xəstədə də demək olar ki, orta ağır vəziyyəti gətirmişdilər. Hər üçünə maksimal dərəcədə kömək göstərilibdir. Birinci növbədə oksigen verilibdir, vena daxili sistem quraşdırılıbdır və uyğun olan adekvat müalicələr gedir və davam etdirilir.